Salam, sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Dəhşətli qəza, iki qardaş və əmioğlu öldü. Bir gündə iki piyadanı avtomobil vuraraq öldürdü. Vətəndaşların etibarından istifadə edən şəxs 63 min manat ələ keçirdi. Pulla xərcədim, torbağın dalınca sağa sola. Üç maşının iştirakı ilə zəncirvari qəza, xəsarət alanlar var. Bir qadın olmaqla 4 narkotacir saxlanıldı. 2 ildir məhkumluğu bitib, 2 il yarımdır. Qanunsuz üzərində silah sursat gəzdirən şəxs tutuldu. Gördüm silahı, qoydum bəlimə. Nəsimi rayon polis idarəsi 22-ci polis şöbəsi əməkdaşları üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən şəxsi saxlayıb. Belə ki, daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı əvvəllər dəfələrlə cinayət məcəlləsinin müvafiq maddələri ilə məhkum olunmuş paytaxt sakini Natiq Hüseynov saxlanılıb. Onun üzərinə baxış zamanı bir ədəd Makarov konstruksiyalı atəşə yararlı tapanca, bir ədəd həmin silaha məxsus daraq və 3 ədəd patron aşkar edilərək götürülüb. Saxlanılan şəxs silah sursatının ona məxsus olduğunu və polisə təhvil verməyərək qanunsuz olaraq üzərində gəzdirdiyini etiraf edib. Məhəllə tərəfə getdim, oradan zibilli tərəfdən tapdım, qara salafanda. Gördüm silahdı, qoydum belimə. Faktla bağlı 22-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Nəsimi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, aidiyyatı üzrə polis idarə şöbə və bölmələrinə müraciət edə bilərlər. Cəlilabad rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olan şəxslərə qarşı əməliyyat tədbirləri davam etdirilir. Cəlilabad rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri növbəti tədbir zamanı narkotik maddələrin satışı ilə məşğul olan daha iki nəfər saxlanılıb. Əməliyyat zamanı İran İslam Respublikasının vətəndaşı Dilehban Muhammad Jaberi müvəqqəti yaşadığı Masallı rayonu Şıxlar kəndindəki evdə tutulub. Evə baxış zamanı 2 ədəd polietilen torbada ümumi çəkisi 174,977 qram narkotik maddə olan heroin aşkar olunaraq götürülüb. İran vətəndaşı ifadəsində aşkar edilən narkotik vasitənin bir qisminin ev sahibi Masallı rayon sakini Rasim Hüseynova məxsus olduğunu bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq ev sahibi Masallı rayon sakini Rasim Hüseynov da tutularaq istintaqa təqdim edilib. Araşdırma zamanı müəyyən edilib ki, Dilehban Jaberi və Rasim Hüseynova şəxsiyyəti istintaqa məlum olmayan Müslüm adlı İran vətəndaşı Azərbaycanda satmaq məqsədi ilə qaçaqmalçılıq yolu ilə küllü miqdarda narkotik vasitə göndərib. Əməliyyat tədbirlərinin davamı olaraq Dilehban Jaberinin əldə etdiyi və Ələt Astara magistralının kənarında gizlətdiyi 3 büküm ümumi çəkisi 5 kiloqram olan heroin və 1 büküm ümumi çəkisi 380 qram olan metamfetamin aşkar olunaraq götürülüb. Müslüm dostu gəlib, həmin şeyi götürmək lazımdır. Onda yarım kilo olsun, bizə verəcək. Bunu da Ələt Astara yolunda haradasa gecətmək lazımdır. 300 gramda narkotik gətirdi, orada verdilər bizə. Müslüm adda oğlan bir dənə yollamışdı. Sonra onu yapardık Sungay kəndində, Bakıda. Zaten Rasimin olan adamlarına payladı. Sonra oradan ətdik, gəldik. Təzdən 2 gün bundan qabaq Müslüm adında mənə gələn zəyin verdi WhatsApp-da. Mənim dostumdur İranda. Mənə zəyin verdi, dedi ki, bir nəfə yazıcı sənə pul verəcək. Sonra pul verəcək ki, mən də narkotik yerini deyəcəm, ona gedəcək götürəcəklər. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, saxlanılan şəxslərin hər biri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, istintaq əməliyyat tədbirləri davam etdirilir. Qubada alqı-satqı mərkəzində işləyən şəxs insanların etibarından sui-istifadə edərək onları aldadıb. Təxminən onların 63 min manat pulunu ələ keçirib. Həmin şəxs tezliklə Quba polisi tərəfindən saxlanılıb. Quba rayonunun Zizik kənd sakini 48 yaşlı Məmməd Mustafayev rayon sakini olan bir qadına rayon ərazisində torpaq sahəsi satacağı barədə yalan vədlər verərək onun 30 min manat pulunu dələduzluq yolu ilə ələ keçirib. Quba rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxs saxlanılıb və o ilkin dindirilmə zamanı törətdiyi cinayət əməlini etiraf edib. Götürdüm ondan 30 mini. Torpağın sənədləri zancı gəzdim, yəni hazırlaya bilməmişəm, çətinlik çəkirəm. İndi yəni, pulu da xərcədim torpağın dalınca sağa sola, yəni öz şəxsi işlərimə. Dedim, satarım torpaqdan, alaram əravə pul. Saxlanılan şəxsin ətrafında aparılan
araşdırmalar nəticəsində onun digər cinayət əməllərinin də üstü açılıb. Məlum olub ki, eyni əməllə o daha 3 rayon sakinini aldadaraq onların ümumilikdə 33 min manat pullarını mənimsəyib. Polis əməkdaşları Məhəmməd Mustafayevin digər analoji cinayətlərdə iştirakını da istisna etmir. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Quba rayon polis şöbəsinə və ya şəhər telefonlarından 023 33 5 35 11, 023 33 5 43 02 nömrələri ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur. Astarada biri qadın olmaqla 4 narkotacir saxlanılıb. Onlardan ümumilikdə 7 kiloqramdan artıq narkotik vasitə və psixotrop maddə götürülüb. Astara polisinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Astara şəhər sakini Günay Cəfərova bir bükümdə metamfetamini satarkən saxlanılıb. Onun yaşadığı evdən isə əlavə olaraq 2 qram metamfetamin və elektron tərəzi aşkar edilərək götürülüb. Araşdırmalarla Günay Cəfərovanın psixotrop maddəni Astara rayon sakini əvvəllər məhkum olunmuş Siyavuş Əliyevdən əldə etdiyi müəyyən edilib. Siyavuş Əliyev bir bükümdə metamfetamini və bir ədəd metadon həbini satdıqdan sonra saxlanılıb. Onun üzərindən bir bükümdə heroin, 6 bükümdə metamfetamin, yaşadığı evdən isə 1 kiloqram heroin və elektron tərəzi aşkar edilib. Bundan qabaq da bir dəfə narkotik maddələrlə deməli məhkum olmuşam. 2 ildir məhkumluq həyatım bitib, 2 il yarımdır. Bu gördüyünüz narkotiklər də mənim üzərimdən çıxıb. Digər əməliyyat tədbiri nəticəsində isə rayonun Şahağacı kənd sakini Oqtay Quliyev heroin satarkən saxlanılıb. Onun üzərinə baxış keçirilib və bir büküm heroin aşkarlanıb. Araşdırmalarla narkotik vasitənin əldə olunduğu mənbə də müəyyən edilib və həmin şəxsin Astaranın Şahağacı kənd sakini Emin Mikayılov olduğu məlum olub. Emin Mikayılov 2 bükümdə narkotik vasitəni satarkən cinayət başında saxlanılıb. Üzərindən əlavə olaraq 5 bükümdə heroin də aşkarlanaraq götürülüb. Onun evindən axtarış zamanı 5 ədəd bağlamada 6 kiloqramdan artıq İriyək bir bükümdə 70 qram psixotrop maddə metamfetamin tapılıb, faktlarla bağlı araşdırmalar davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin 20.55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.